Sosial Tədqiqatlar Mərkəzinin mətbuat xidməti Vətən müharibəsində qələbədən sonra gələcəyi birgə quraq mövzusunda görüş keçirdi. Görüşdə 44 günlük Vətən müharibəsinin iştirakçısı olan döyüşçülər, bəzi şəhid və itkin ailələri, qazilər iştirak etdilər. Tədbirdə dinləmələr keçirildi. Qazilər və şəhid ailələrinin sualları cavablandırılaraq təklifləri qeydə alındı. Görüş hələ ki Milli Məclisdə 2 komitə tərəfindən hazırlanan böyük tədbir öncəsi bir hazırlıq məqsədi idi və burada çox müxtəlif problemlər qaldırıldı. Əskər və zabitlərin adlar alması, onların fəaliyyətinin dövlət tərəfindən ən yüksək qiymətləndirilməsinə rəğmən ayrı-ayrı insanların müəyyən qədər diqqətdən kənarda qalması haqqında məsələlər qoyuldu. Bir lavasda hərbi qospital, yəni minlərlə insanın yaralı olması fonunda üzərlərinə düşən böyük yükün qarşılanması və onların bir tərəfdən öz əlillik dərəcələrinin düzgün təyin olunması və buna görə də alacaqları sosial ödənişlərin, imtiyazların, müavinətlərlə bağlı məsələlərin həlli problemləri qaldırıldı. O cümlədən itkin düşən deməli bizim əskər və zabitlərimiz haqqında onların valideynləri gündəlik olaraq onlarla işin necə həll olunması, dövlət strukturlarının bu yöndə vəzifələri, öhdəlikləri ilə bağlı problemləri qoydular. Mən düşünürəm ki, bunlar işçi qaydasında bir qismi həll olunmağa, ə, yəni ə, belə deyək qadir məsələdir, onların hamısı həll oluna bilər və mən bu görüşdən sonra bir avasta parlament üzvü kimi, komitə sədri kimi onların həlli üçün həmin strukturlarla danışıqlarda olacağam. Amma başlanacaq məsələ, hamımız gördüyünüz kimi, bir ideyada birləşirik ki, ə qələbiyyət hamınınındır. Biz bunu dövlət, ali başkomandan, ordu və xalq bu üç qüvvənin birliyində əldə etmişik. Bundan sonraki dövrdə də o dəmir yumruğu davam etdirərək hər bir məmurdandan, hər bir hakimiyyət qolu təmsilçisindən bu insanlarımıza həssaslıqla yanaşmağı istəməliyik. Zahid Uruz onda vurğuladı ki, icra hakimiyyətləri, vətən müharibəsi iştirakçıları və onların ailələri ilə bağlı xüsusi qəbul günü müəyyən etməlidir. Millət vəkili qarşıdan Xocalı soyqırımının ildönümünün gəldiyini xatırlatdı və bu il Xocalı soyqırımını qəlib ölçü həkimin yad edəyəcəyimizi bildirdi.